Salam, Səbail rayonu 91 sayılı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Bildiyimiz kimi, oksigen yaşamaq, tənəffüs üçün vacib olan qazdır. O, içdiyimiz suyun, nəfəs aldığımız havanın tərkibinə daxildir. Təbiətdə oksigen, günəş şüalarının təsirindən bitkilərin yaşıl kütləsində baş verən fotosintez prosesi nəticəsində alınır. Oksigeni yalnız təbiətdə deyil, onu sənayedə, eləcə də ev şəraitində də almaq olar. Bu məqsədlə gəlin, oksigenin alınması mövzusu ilə tanış olaq və oksigenin hansı maddələrdən alınması video təcrübələrini izləyək. Məsələn, ev şəraitində oksigen əldə etmək üçün hidrogen peroksidin, marqansovka adı ilə tanınan kalium permanganatın reaksiyalarından istifadə edə bilərik. Bəs oksigen neçə üsulla alınır? Oksigen 2 üsulla, laboratoriya və sənaye üsulları ilə alınır. Oksigenin laboratoriyada alınması 1. Laboratoriyada oksigen almaq məqsədi ilə kalium nitrat məhlulundan istifadə etmək olar. Məhz ilk dəfə 1772-ci ildə İsveç alimi Karl Scheele kalium nitratın parçalanması nəticəsində oksigeni kəşf etmişdir. Bu məqsədlə kalium nitratın termiki parçalanmasından oksigenin alınması video təcrübəsini müşahidə edək. Təcrübə üçün kalium nitrat duzundan istifadə edilir. Bu məqsədlə sınaq şüşəsinə ağ rəngli kalium nitrat duzu əlavə edilir və sonra ştativə bərkidilərək spirt lampasının alovunda qızdırılır. Kalium qələvi metalın nitrat duzunun termiki parçalanması reaksiyası nəticəsində oksigen qazı ayrılır və kalium nitritdən ibarət duz da alınır. Qızdırılma zamanı həmin duz əriməyə başlayır. Bu video təcrübədə kalium nitratdan oksigen qazının alınması aydın şəkildə müşahidə edilir. Sonralar oksigeni İngiliz alimi Joseph Priestley 1774-cü ildə civə 2 oksidi qızdırmaqla almışdır. Lakin civə və onun birləşməsi zəhərli olduğu üçün bu üsuldan və təcrübədən istifadə edilmir. 3. Hazırda laboratoriya şəraitində oksigeni almaq üçün ən əlverişli maddə hidrogen peroksiddir. Bu məqsədlə gəlin hidrogen peroksidin mangan 4 oksid katalizatorunun iştirakı ilə parçalanmasından oksigenin alınması video təcrübəsini müşahidə edək. Təcrübə üçün hidrogen peroksid məhlulundan istifadə edilir. Kimyəvi stəkana hidrogen peroksid əlavə edilir və kimyəvi qaşıqla qarışdırılır. Təcrübə zamanı heç bir reaksiyanın baş verməməsi müşahidə edilir. Reaksiyanın baş verməsi üçün mangan 4 oksid katalizator kimi istifadə edilir. Təcrübədən göründüyü kimi mangan 4 oksid hidrogen peroksid məhluluna əlavə edilən kimi şiddətli reaksiyanın baş verməsi nəticəsində aydın şəkildə qazın çıxması müşahidə edilir. Görəsən, bu təcrübədə hansı qaz ayrılır? Bunu közərən çöpün köməyi ilə təyin etmək olar. Bu məqsədlə közərən çöpü spirt lampasının alovuna yaxınlaşdırıb, sonra söndürmək lazımdır. Daha sonra sönmüş çöpü hidrogen peroksid olan məhlula əlavə etdikdə ayrılan oksigen qazının parlaq alovla yanmasını müşahidə edirik. Bununla da hidrogen peroksidin mangan 4 oksid katalizatorunun iştirakı ilə parçalanma reaksiyası nəticəsində ayrılan oksigen qazı ilə bərabər suyun da ayrılması müşahidə edilir. 4. Laboratoriyada oksigen kalium permanganatın parçalanmasından da alınır. Bunun üçün kalium permanganatın termiki parçalanmasından oksigenin alınması video təcrübəsini müşahidə edək. Təcrübə üçün qazaparan borudan ibarət sınaq şüşəsindən istifadə edilir. Sınaq şüşəsinə
kalium permanganat məhlulu əlavə edilərək qaz lampasının alovunda qızdırılır. Qızdırılma zamanı kalium permanganat parçalanır və oksigen qazı ayrılaraq qazaparan borunun köməyi ilə qəbul edici kolbaya daxil olur. Bildiyimiz kimi, oksigen qazı havadan ağır olduğu üçün qəbul ediciyə çox asta şəkildə daxil olur. Kolbaya daxil olmuş oksigenin varlığını közərən çöplə təyin etmək olar. Belə ki, közərən çöpü oksigenlə dolmuş kolbaya buraxdıqda parlaq alovla yanır. 5. Laboratoriyada hidrogen peroksid kimi Bertolle duzu adlanan kalium xloratın da mangan 4 oksid katalizatorunun iştirakı ilə parçalanmasından oksigen almaq olar. Mangan 4 oksid belə reaksiyaya əlavə edilməyəndə reaksiya çox yavaş gedir. Bu maddə hidrogen peroksid və kalium xloratın parçalanma reaksiyaları üçün vacib sayılan katalizatordur. Bəs onda görəsən, katalizator nə cür maddədir? Kimyəvi reaksiyaları sürətləndirən, reaksiyadan sonra miqdarca dəyişməyən maddələrə katalizator deyilir. İndi isə gəlin, kalium xloratın mangan 4 oksid katalizatorunun iştirakı ilə parçalanmasından oksigenin alınması video təcrübəsini müşahidə edək. Təcrübə üçün ağ rəngli, kristal halda olan kalium xlorat duzu və qara rəngli, toz halında olan mangan 4 oksid maddəsindən istifadə edilir. Əvvəlcə kimyəvi qaşıqla kalium xlorat duzu götürülərək ştativə bərkidilmiş sınaq şüşəsinə əlavə edilir. Sonra isə spirt lampasının alovunda qızdırılır. Bu zaman qızdırılma nəticəsində kalium xlorat əriməyə başlayır. Əvvəlcə yandırılıb, sonra isə söndürülən közərən çöp sınaq şüşəsinə yerləşdirilir. Bu zaman parçalanma reaksiyası çox yavaş gedir və reaksiya nəticəsində oksigen qazı cüzi miqdarda ayrılır. Belə olan halda katalizator kimi kimyəvi qaşıqla götürülən mangan 4 oksid sınaq şüşəsinə əlavə edilir. Bu zaman katalizatorun iştirakı ilə gedən şiddətli reaksiya baş verir. Bunu közərən çöpün köməyi ilə təyin etmək olar. Beləliklə, bu video təcrübədə közərən çöpü sınaq şüşəsinə əlavə etdikdə onun parlaq alovla yanması müşahidə edilir. 6. Oksigenin suyun sabit elektrik cərəyanının təsiri ilə oksigen və hidrogen qazlarına parçalanmasından alındığını artıq bilirik. Təcrübə üçün sabit cərəyan mənbəyinə qoşulmuş elektrodlardan istifadə edilir. Əvvəlcə, içərisi su ilə doldurulmuş, ağzı aşağı tutulan sınaq şüşələri sabit elektrik cərəyanı qoşulmuş elektrodlara yerləşdirilir. Bu zaman elektrodlarda ayrılan qaz halında maddələr, yəni oksigen və hidrogen qazları yavaş-yavaş suyu sıxışdırıb çıxarmağa başlayır. Bu video təcrübədə reaksiya məhsulları kimi ayrılan rəngsiz qazların fərqli həcmləri aydın şəkildə müşahidə edilir. Təcrübə yarım saat müddətində aparılır. Daha sonra elektrik cərəyanı cərəyan mənbəyindən ayrılır. Belə vəziyyətdə fərqli qazların varlığını yoxlamaq məqsədi ilə əvvəlcə az həcmdə olan sınaq şüşəsindəki qaz üzü aşağı istiqamətdə spirt lampasının alovuna yaxınlaşdırılır və bu zaman pax səsi eşidilir. Bu hansı qazdır? Bu əlbəttə ki, hidrogen qazıdır. Daha sonra ikinci sınaq şüşəsindəki qazın varlığını isə spirt lampasında yandırılıb söndürülmüş közərən çöpün köməyi ilə sübuta yetirmək olar. Bu isə əvvəlki video təcrübələrdən müşahidə edib öyrəndiyimiz oksigen qazıdır. Oksigenin sənayedə alınması. Sənayedə oksigeni mayi havanın distilləsindən alırlar. Havanı tozdan, rütubətdən və karbon qazından təmizləyib, yüksək təzyiqlə sıxmaq və soyutmaqla mayeləşdirirlər. Mayeləşmiş və mənfi 200 dərəcə Selsiyədək soyudulmuş havanın temperaturu tədricən artırılır. Əvvəlcə mənfi 196 dərəcə Selsidə azot, sonra isə
mənfi 183 dərəcə Selsidə oksigen buxarlanaraq qaz halına keçir. Bununla da biz sizinlə oksigenin alınması mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.